Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva oğullarını təbrik edib. Bu barədə o Instagram hesabında foto paylaşıb. Paylaşımı təqdim edirik. Əli və Mikanı təbrik edirəm. Belə oğullara görə Rəbbimə şükür edirəm. Allah bütün övladlara can sağlığı versin. Hamınıza təşəkkür edirəm.